Salam dəyərli izləyicilər. Kanalımıza dəstək olmaq üçün xəbəri bəyənib kanala abunə olub və bildirişlər açıq qoymağınız xahiş olunur. Prezident İlham Əliyev Oktay Şirəliyevin Azərbaycan Respublikasının Səhiyyə Naziri vəzifəsindən azad edilməsi haqqında sərəncam imzalayıb. Bununla bağlı Azərtac məlumat yayıb. Oktay Şirəliyev 1950-ci ilin avqustun 2-sində Bakı şəhərində həkim ailəsində anadan olub. O, 2005-ci ilin oktyabr ayından Azərbaycanın Səhiyyə Naziri idi. Koronavirusa yoluxmuşdum. Birinci gün özümü narahat hiss etdim, təcili yardıma zəng vurdum. Evə gəlib test götürdülər. Cavab pozitiv çıxdı. 14 gün evdə müalicə aldım. 5-6 gün hərarətim var idi. 39-a qədər yüksəlirdi. Antibiotik içmədim. Ancaq vitamin qəbul edirdim. Qafqaz Info xəbər verir ki, bu sözləri koronavirusdan yeni sağalan aparıcı Tural Əsədov deyib. O, aparıcı olduğu səhər mərkəzinin efirinə çıxaraq, Səhiyyə Nazirliyinin fəaliyyətindən şikayətlənərək sahə həkimləri ilə yaşadığı problemlərdən danışıb. Səhiyyə Nazirliyi evdə müalicə alanlar üçün xüsusi dərman dəsti göndərməlidir. Amma sahə həkimi bunu mənə demədi. Siz də tələb edin. Dərmanlar barədə araşdırın. Dünən zəng vurub bu barədə soruşdum. Mənə dedi ki, dərman dəsti imtiyazlı ailələr üçündür. Mənə maraqlıdır. Həkim telefondan mənim imtiyazlı olmadığımı necə anladı? Xəstəsinizsə, həkiminizdən dərmanları tələb edin. Həmin dərmanların qiyməti 60-90 manatdır. Haqqınızı tələb edin. Daha sonra vəziyyət modul tipli xəstəxanalarda pulla yer almağa qədər gəlib çıxır. Daha sonra Səhiyyə Nazirliyi koronavirusdan yeni sağalan aparıcı Tural Əsədovun tənqidinə münasibət bildirib. Qurumdan Oxazın sorğusuna cavab olaraq bildirilib ki, hər hansı bir vətəndaşın poliklinika və ya sahə həkimindən narazılığı varsa, Bakı Şəhər Səhiyyə İdarəsinə şikayət ərcəsi ilə müraciət edə bilər. Bu müraciətlərin hər biri xüsusi təyin edilmiş komissiya tərəfindən araşdırılacaq. Gün ərzində baş verən ən son xəbərlərdən məlumat almaq üçün kanalımızı izləməyə davam edin. Diqqətiniz üçün təşəkkür edirəm.